Deməli, bugün danışırıq sizlə say haqqında. Sayımız haqqında. Orada YouTube kanalımız var. Həmcə standartında. Deməli, say ilə sifət həm olur. Necə ki, sifət əşya aiddir. Say da eynən əşya aiddir. Amma say, belə deyək, əşyanın miqdarını bir də nəyə bildirir? Sırasını bildirir. Və elə bu nöqtəyi nəzərdən də sayları biz iki mənbəyə ayırırıq. Deməli, birincisi, miqdar sayları. Bu nə olur ya? Miqdar sayları. Digər isə nədir? Sırası. Bəzən, arda səhv edirik biz, bu miqdar saylarını elə bir ki, ayıra bilmirik də, aləm deyə bilmirik. Kim çatdıra bildin? Yəni, elə bilirik ki, sayın 4-5 dənə mənbəyə var. Xeyr, 2 mənbəyə var. Bu miqdar sayının sadəcə özünün növləri var. Yani birincisi müəyyən miqdar sayları. Müəyyən miqdar sayları. Müəyyən miqdar sayları quruluşca cəmi 2 cür olur. Ya sadə olurlar, ya da mürəkkəb olurlar. Mürəkkəb deyil tərkibi. Yəni ayrı yazılırlar, içik yazılırlar. Aydın mı? Sadəsi məsələn 5, 10, mürəkkəbi 15. Yəni ən az 2 sözdən ibarət olan. 115, 3 söz, 1215, yəni 4-5 sözdən. Filan bu qədər sözdən ibarət olan. Müəyyən miqdar sayıları əşyanın dəqiq sayını bildirir. Aydınca dəqiq sayını, burada adını görürük. İkincisi, qeyri-müəyyən miqdar sayıları. Qeyri-müəyyən miqdar sayıları. Qeyri-müəyyən miqdar sayıları quruluşca həm sadə ola bilirlər, həm düzəltmə ola bilirlər, həm də mürəkkəb ola bilirlər. Yəni, yalnız bu sayılar quruluşca hər üç formada ola bilirlər. Sadəsi məsələn, az, çox, xeyli, düzəltməsi azca, azacıq, çoxlu, minlərlə, yüzlərlə və s. Mürəkkəbləri isə ən çox rast gəlir bu tiplərə 7, 8, 5, 6. Bunlara təxmini təqribi sayılara deyirlər. Buradan yazıram təqribi sayılara. Yəni bunlar təqribi say bildirir də. Tam çələdir amma təqribi say bildirə bilir. Aydın mı? Bir də bu mürəkkəblərin tərkib formada olanları var. Məsələn, baxın, bir az, bir qədər. Baxın, bu bir az, bir qədərdən sonra gələn isim, bax, yazıda saxlayın, təkdə olur. Təkdə olur. Məsələn, bir az duz, nə bilir, bir qədər deyək ki, odun və s. bayraq. Bir qədər odunlar olur. Amma, hətta bir neçən də bura yaza bilər. Bir neçən də bura yaza bilər. Amma bir sıra, bir sıra, bir çoxdan sonra isə Əfsanə müəllimə nədə olmalıdır? Cəmdir. Bir sıra adamlar, bir çox adamlar. Bundan sonra gəlisində mütləq və mütləq cəmdə olmalı. Yadınızda qalın. Yəni, bunlar sizə gəlir lazım olacaq. Bir də yadda saxlayın ki, bu sözdə saysız, hesabsız. Bir də rahatsız da çıxa bilər. Bu sözdə say. Yəni, saysız hesablı uzunlar. Nə qədər uzun? Bir də üçüncü forma isə burada yazılan sadəcə kəsr saylarıdır. Kəsr sayları quruluşca yalnız və yalnız necə olurlar? Mürəkkəb olurlar 5-dən 4. Yəni əşyanın tam hissəsini bildirə bilmir. Tamında neçə hissə götürmüş onu bildirir. Yəqin siz bilirsiniz ki, bundan tanışsız kifayətdir. Gəldik sıra sayları. Sıra sayları. Yadda sayın, həm neçəndi sualına cavab verə bilir paralel olaraq. Həm də bununla paralel olaraq hansı sualına cavab verə bilir. Hansı nəyin sualı idi? Sifət. Deməli, sifətlə sayın. Ortaq nəyə var? Sual. Yadınızda qalar. Yəni, siz sıra sayınında hansı sualını verə bilərsiniz. Düz sifətlə sayın. Bir çox ortaq xüsusiyyətləri var. Bu da onlardan biri. Sıra sayları qurulsa ya düzəltmə olur, ya da mürəkkəb olur. Yəni, sadə olur. Düzəltməsi məsələn 5-ci, mürəkkəb məsələn 15-ci. Çünki biz nə demişdik? Söz razı bölməsində. Mürəkkəb sözün üstünə letif şəkil çıxan o söz necə qalır? Mürəkkəb qalır. Onu düzəltməyə çevirmək olur. Ona görə də 15 söz mürəkkəb olduğu üçün 15-ci yenə mürəkkəb. Yadımızda qalır. Sonra sıra saylarının başqa bir özəlliyi də nədir? Sıra saylarından sonra gələn isim yadda saxlayıcı həm təkdə həm də cəmdə ola bilər. Həm də cəmdə ola bilir. Məsələn, 5-ci sinifdə deyə bilərsən, məsələn, ola bilər ki, bir məktəbdə bir neçə 5-ci sinif var.
Onda ne olur? Beşinci sınıfta. Ben sıra sayılarının böyle problemi yok. Bundan sonra kendisi tekrar olabilir, canlıca olabilir. Ve sıra sayılarının özünlük yazılışları var. Beş tür yazılabilir sıra sayı. Yarı sayılar. Sıra sayıları beş formada yazılabilir. Mesela birinci hamısı herle. Beşinci. Diğeri. Yarı rəqəm, yarı her. Beşci. Diğeri. Rom rəqəmi. Diğeri. Beş nöqtə. Diğeri beş yarı nöqtəsi. Yani bunların beşi de eyni şey demek. Nöqtəsiz yok ama nöqtə burada olmalı. Ardın cədvəllərdə, variantda da filan da biz testlerde böyle bu formalarla istifadə edin. Bak bu da bu nöqtə, bu yarı nöqtəsi de eyni şey demek. Roma rəqəmindən sonra heç, başka hiçbir şəkildə artırmaq olmaz. Bəzən çarşında böyle bir şeyler olmaz. Ve onun özelliği beşinci demek. Yani o beş demek değil. Beşinci. Roma rəqəmləri sizin için burada yazın, hallettim onu, birden arasında çıkar lazım. Bu neçədir? Bir değil, birinci, ben. Birinci, sonra gəlir neçə? Beşinci, sonra gəlir onuncu, sonra gəlir əlinci, sonra gəlir yüzüncü, sonra gəlir beş yüzüncü, belə yazın da, beş yüzüncü, sonra da gəlir mininci. Biz Roma rəqəmindən sıra sayılarını yaradanda bu 7 dənə sayıdan istifadə edirik. Biz burada nə baş verir? İntegrasiya edir. Məsələn, bax, bu birinci, bu ikinci, bu üçüncü düzdür. İndi dördüncü üçün bunu yazmalıyız. Ama olmaz. Qaydaya göre birindən 4 dənə yanaşı olmaz. Onda nə gəlir? Bizə növbət hansı gəlir? 5. Soluna birini atıramsa bundan çıxıram. Neçə olur? 4. Əgər sağını atsaydı neçə olardı? 6-cı, 7-ci, 8-ci, 9-cunu ata bilmirəm. Növbəti nə gəlir? 10, daha sonra 10-cu. Solunu atıram, bir dənə çıxıram ondan. Olur neçə? 9-cu. Sağını atsam nə olur? 11-ci. Yətdə qalır. Bunları silirəm, edirəm. Sayla bağlı bəzi məsələlərdən danışaq. Sayda nəyi bilmək lazımdır? Bizə sayda ən çox nə lazım olur? Birinci qayda. Baxın, bəzi sözlər var ki, onlar sayla zərf arasında ortaq sözlərdir. Məsələn, az, çox, xeyli, bir qədər, biraz. Bu tip bir sözlər işləmə yerinə asıl olaraq həm zərf ola bilirlər, həm də nə ola bilirlər? Say ola bilirlər. Hamımız bilir ki, zərf nəyə aid olur? Hərəkətə, düzdür mü? Bəli, hərəkətə aid olacaq. Məsələn, deyək ki, az danış. Sən ona neçə sualını verə bilməzsin. Ancaq nə qədər sualını verə bilirsin. Amma say isə nəyə aid olur? Əşya, yəni daha çox ismə. Məsələn, az adam. Başqa bir yolla, primitiv yolla da. Mən götürüb bunun yerinə hər hansı bir rəqəm yazar verir. Beş adam deyə bilər. Burası əmin olan konu nədir? Say. Sonra ikinci məsələ, saylarda numeratif sözlərin işlənməsi. Numeratif sözlər. Bax, burada bir dənə şey diqqət edin. Numeratif sözlər. Numeratif sözlər sayla isim arasında işlənməlidir. Bax, yazıram burada. Diqqət edin bu caydaya. Sayla isim arasında. Bax, bu şərt ödənməlidir. Şəfək məlidir. Ödənmirsə, sən bundan söhbət edəməlisin. Necə? Bax, ümumiyyə bax, deyirəm ki, 5 nəfər adam gəlir. Baxın bura. Say burada, isim də burada. Nümrəti sözünüz hansıdır? Nəfər. Bir də var deyirəm ki, Kəman əməkdən. 5 nəfər gəlir. Sən artıq burada nümrəti sözdən söhbət edəməksən. Niyə? Çünki say buradadır. Amma aid olduğu isim burada yoxdur. Bu nəfər artıq adamın özünü ifadə edir. Deməli, burada nümrəti söz işlənir. Yadımıza qalmayın. Nümrətli sözlər, bəzi nümrətli sözlər var ki, onlar kəmiyyət fərqi yaradır, bəzi nümrətli sözlər var ki, kəmiyyət fərqi yaratmır. Bu
Bunu necə bilirik? Baxın bura. Deyirəm ki, 4 cür corab. Nəticəli ortalıqda neçə corab var? 2 dənə. 4 cür corab. 8 dənə. 2-yə böldüm. 8 dənə. 4 cür corab 8 dənədir. Günə. Şimdi buradadır. 8 dənə. Deməli mən 4 dediyim ama xanım. Nəticəli nə aldım? 8. Deməli burada ki, əmiyyət fərqi var. Və yaxud dəstə də belə olur. Və yaxud deyirəm, baxın, iki maşın adam. Neçə nəfər var burada? Bilmir. Ən azından iki deyil də. Düzdür mü? X. Fərq var? Var. Amma desəm ki, iki ədəd qələm nəticədə yerdə ikidir. Deməli, burada fərq yoxdur. Ədəd, dənə, nəfər. Bunlarda fərq olur. Amma corabdır, cütdür, dəstdir, maşındır, qucaqdır, nə bilim nə, çuvaldır, bunlardır, torbadır, bunlarda fərq olur. Məsələn, bir qucaq odur, məsələn, ən azından bir deyil. Deməli, bu tiplərdə fərq yaranır, bunlarda fərq var, burada isə nədir? Fərq yoxdur. Yəni, əgər neçədir, onu da alacaqsansa, orada fərq yoxdur. Aydındır. Bu da qaranı qalmaq ki o. Sonra sayların bir de özelliği nədir? Yani say demografik saydan düzəlir. Başqa bir hissəsindən düzəlir. Aydındır. Say saydan düzəlir. Başqa bir hissəsindən düzəlir. Gəlin 4 dənə sınavımız var. Əvvəlinci bu şəkildəki vasitəsilə axırıncı, sonuncu, bir de filanıncı. Yəni bu sözlə yazılan buradakı digər nitq hissələrindən hissələrindən yaranan saylardır. Əlindən yaranan saylar. Qalan digər düzəltmə saylarsa sayın özündən yaranır. Çoxlu, minlərlə, yüzlərlə, 5-ci, 15-ci, 6-cı, 7-ci və s. bəylər. Bir dənə bu 4 dənə başqa saylardan yaranır, başqa hissələrlə yaranır. Sonra sayın cümlədə rolu. Eynən sifətin cümlədəki rolu nədirsə, sayın da rolu olur. Yəni sayın əsifət əmi olur. İkisinin əsas funksiyası nədir? Təyin olmaq. Sayın necə isimləşirsə, əsifət necə isimləşirsə, sayda formada isimləşir. Yəni aid olur, isim itirir. Məsələn, məhəbbət bəlmə. Deyirəm ki, 5-ci siniflər qalib gəldilər. Qalib gəldilər. Sayımız anır, 5-ci. Sual verək, neçənci də verə bilərsən, hansı da verə bilərsən. Öz sualındadır. Deməli, isimləşir. Və siniflər əşyaya aid. Siniflər isminə aid. Mən siniflər sözünü buradan silsəm, olacaq nə? 5-cilər qalib gəldi. Qalib gəldi də. İndi sual verin, kim? Döndə oldu müqtədə. Amma yenə nitq hissəsi olaraq bu nədir? Say. Yəni say isimləşsə də, yenə say. Sifət isimləşsə də, yenə sifət. Nəhayət sizdən bonus sual. Onu qurtdan olanlar xahiş edəm deməsin. Bonus sual cavabı tapana Alpen Gold var. Bizdən Alpen Gold olacaq. Deməli, bax bu şəkildə öncünü görürsüz də. Öncü, bayağı öncü. Belə ki, bununla düzələn bir söz deyil ki, say olmaz. Bir cədənə söz var ki, bununla düzəlir, say olur. Tapana Alpen Gold hədiyə. Dərsimiz sona çatdı. Öncədir.